Qardaşlar, axşamınız xeyir. Necəsiz? Hal-hazırda İmamzada Talibdə ilk səfəri ilə. Qardaşlar, ziyarət necə keçir? İlk səfəri ilə yaxşıdır ziyarətim. Qismət olsun. Qismətdə inşallah Kərbəla qismət. Xidmətdə razısınız qardaş. Çox razı. Ən çox yadda qalan nə oldu? Ən çox Gəbrəli. Ən çox yadda qalan. Axşamın seyramızdır. Allah qəbul etsin. Ruh rəhbərliyi. Məmurda Zəvvari ilə səmimi rəftarı, mehribanlığı. Gözəl ziyarətləriniz, ən gözəl anlar yaşamaq. Çox Allah qəbul etsin. Allah kömək etsin. Allah qəbul etsin. Allah razı olsun.